cütlük haqqında hələ çox dastanlar, əfsanələr gəzib dolaşacaq. Belə məhəbbəti biz nağıllarımızda, bədii ədəbiyyatımızda oxumuşduq. Bir tək Şirin öz yarı Xosrov üçün öz canından keçmişdi. Onun yaralandığı yerdən ürəyinə xəncər sancaraq intihar etmişdi. Şeyx Nizaminin qələmində 9 əsr bundan əvvəl, 20-ci əsrin son 10 illiyində Fərizə bu dastanı bir də təkrarladı. Hadisə belə başladı. Evlənmələri də qərib olmuşdu. Onlar əslində bir-birlərini əvvəldən sevməmişdilər. Hər şey nişanlanandan sonra başladı. İlham bacısının 10 il bir yerdə oxuduğu rəfiqəsini əskərlikdən sonra gözaltı elədi. Fərizə də deyəsən ona biganə deyildi. İlham əskər gedib gələndə onda biz Fərizə ilə bir yerdə məktəbə gedib gəlirdik. Onda Fərizə görəndə, həmişə İlhamı görəndə hiss eləyirdim ki, xoşu gəlirdi. İlhamın evlənmək məqamında, sən demə, ürəyində saxlayırmış İlham. Biz ona təklif eləyəndə ki, kimsə varsa ürəyində evləndirmək vaxtıdır. Onda İlham Fərizənin adını çəkdi. Elçi gəldilər. Mən də dedim ki, qızla oğlan əgər bir-birini istəyirsə, mən protiv olmaram da, necə bir valideyn kimi. Sonra qızın ağzını aradılar, dedilər ki, hə, meyli var. Hocam nişan elədik. Yaxşı ürəyən istəyən kimi nişan elədik. El ədətindən də necə var elə. Bir müddət qaldı, sonra toyunu elədik. Nişan mərasimində maşının şüşələrinin qırılması, onun cehizinin içərisində şəkil belə suvenir kimi onun şüşəsinin qırılması, soyuducunun durduğu yerdə xarab olması, çox belə məqamlar oldu. Bəli, əlamətlər oldu. Bizi çox belə nəsə kədərləndirirdi ki, bu nəyə işarədir görəsən. Toy məclisi 30 iyun 1989-cu il saat 18:00-da keçiriləcək. Ünvan, 9-cu mikrorayon, Leyla Şadlıqevi. Hörmətlə, Elxan. Bu kadrlara diqqətlə baxın. Ölümlərindən qısa müddət əvvəl çəkilib bu qadrlar. Hər ikisi xoşbəxtdilər. İlham da, Fərizə də ölümün soyuq nəfəsindən, amansız pəncəsindən xəbərsizdilər hələ. Həmin gün İlhamla Fərizə çox xoşbəxt idi. İlham ölümündən 3 gün əvvəl aldığı və yenicə köçdüyü evinə sığmırdı. Çünki yeni ev almasını qeyd etmək üçün ən yaxın qohumları ilk dəfə onlara qonaq gəlmişdi. Bütün yeni evlilər, üstəlik təzə mənzil alanlar kimi, o da olduqca xoşbəxt idi. Bu evin içərisində onlar öz fantaziyalarına uyğun nə qədər dəyişikliklər edəcəkdi. Ona bu evdə 100 belə qonaqlıqlar keçirməyi arzuladılar bəlkə. İlham nələr planlaşdırırdı o gecə, kim bilir? İlham zavodda işləyirdi. O gəm təmir zavodunda. Səmət və Rum bağının yanında 4 otaq vermişlər buna. Bunlar orada olublar, həmən 19-u gecəsi günüsü. İlxan olur, mənim böyük oğlum olur, Ofeli xanım olur, mənim Fərizi olur. Orada oturublar, yeyiblər, çiblər, nəyiblər. Sonra deyiblər ki, yedək yuxarı, hala tavaya buraya. O qanlı yanvar günü hər şey qəfildən oldu sanki. Birdən İlham bayırdan güllə səsləri eşidir. Əslində, bu o günlər adi hadisəyə çevrilmişdi. Güllə səslərinə insanlar öyrəşmişdi. O günlər mənim də xatirimdədir. Heç birimiz onların əsl güllələr olduğunu düşünmürdük. Hamıya demişdilər ki, bunlar zərərsiz güllələrdir. Heç kim də Sovet gülləsinin nə səsindən, nə də morgöz əskərlərindən qorxmurdu. İlham da həmçinin. Ramiz adında bir alatabada olan bir orqan işçisi var idi. Bu baxdı, dedi, bu bayavolu güllələrdir. Də bu güllələr traser deyirlər, nə deyirlər. Ondan da bu bayavolu güllələrlə atırlar. Bunlar cəmatı qıracaqlar. Ayın 19-u günü idi. Biz keçmiş İşqa zavodu, bugünkü Alov zavodunun yanında deməli, Rus qoşunlarının şəhərə daxil olmasının qarşısını almaq istəyirdik. İlham da həmin vaxt bizim yanımızdaydı, mənlə bir yerdə idi. Elə oldu ki, o gözyaşı qazan atandan sonra hərə bir tərəfə dağıldı. Biz
öz pasiyonkamıza tərəf döndü. İlhamgil isə 20 yanvara tərəf getdilər. Amma sanki Fərizənin rəyinə nəsə dammışdı. Nə qədər inad etsə də İlham geri dönmədi. Gedəndə də elə adi qaydada getmədi. Doğrudan deyim ki, inanın o gedəndə biz televizora baxırdıq. Birdən televizor söndü, bilmədik nə baş verib. Qonşulardan soruşduq, zəng vurduq, oradan buradan soruşduq, gördük, hamı deyir ki, bizdə də belə olubdu. İlham da dəyişdi, mənim qardaşımın, indi o uşaq da rəhmətə gedibdi, mənim qardaşımın körpə oğlu var idi, atamın adını qoymuşduq. Baxdı, onu öpdü, getdi ona baxdı, öpdü, görüşdü. Amma Fərizə dedi ki, ana, İlham gedir, deyəsən Fərizənin ürəyini dammışdı. İlham baxdı, dedi ki, narahat olma, belə əlin belə elədi burduna. Dedi ki, sən narahat olma Fərizə, niyə narahat olursan ki, mən qayıdacam. Uşaqlara söz vermişəm, yəni öz dostlarını nəzərdə tuturdu, mütləq getməliyəm. İlham hər kəsin gözündən itir, onu axtaran, soraqlayan heç kim tapa bilmir. İlham heç yerdə yoxdur. Kimdən soruşdum, məhəllənin uşaqlarının hamısı dedi, İlhamgil yolunun üstündədir, yol bağlıdır. Soldatlar əsgərə mühasirə elib də oranı, heç kəsi bıraxmırlar ora bura. Bloklardadılar, gələcəklər. Gördüm, mamamgilin vəziyyəti pisi də, anam. Saat neçə olardı? Artıq ucaq saat 1-in yarısı, bax belə, bu ərəfələr idi. Anamı saldım içəri, uşaqları yığdım içəri, çıxdım bir də axtardım. İlxan dedi, sən qayıt evə, mən gedim axtarım. Dedim, yox, mən də gedirəm. İlxan biraz gördüm, hirslənir, başını qovmadım. Dedim, bu əşi, yaxşı, sən ged. Dedi, sən mənim əlim ayağıma dolaşarsan, sən mənə eşat eləyəsən, sən gəl qayıt evə. Çıxdım, gəldim evə, gördüm, xeyla keçdi, İlxan gəldi. Dedim, ay bala, nə oldu? Dedi, yoxdur, orada tapmaq olmaz. Oturdum, həyətdə maşınımız var, maşının içində. Hava da elə soyuqda, and olsun Allah, adamı kəsir şaxda. Fərizə də yanımdadır. Qayıtdım evə, dedim gözüm, Fərizə də yatmayıb. Hamı oyaq idi. Bizdə orada qaz sobası var. Onun böyründə oturdum, yuxu tutdum məni. Gecə saat 4 idi belə. İlham səs gəldi qulağıma. Ayıldım. Ayıldım dedim. Soruşdum, İlham gəlib, dedilər, yox. Səhər işıqlar şana yaxın idi. Anam onu düşdük axtarmağa getməyə. Bugün artıq küçədən o əsgərlər barikadadan yığışmışdılar. Dağıdılmışdı hər şey. Düşdük 20 yanvara sarı kinostudiyanın qabağı ilə. Gəldi 20 yanvar, metrosunun yanından keçəndə, Balinsan bəhər tərəfində orada bir kalodus var, lük. Lükün yanında yerdə qan tökülmüşdü. Birdən mamam dayandı o qanın böyründə. Dedi, o can, ay bala, görəm bu kimin qanıdır? Hansı ölmüşün qanıdır, bu nə şirin qanıdır? Oradan keçdik, gəldik. Xəstəxanaya. Mən heç ağlıma gəlməzdi ki, İlham artıq ölmüş olar. Yerdə mən şarfı gördüm. Mamam da şarfı gördü, anam. Görən kimi götürdü, dedi, bu İlhamın şarfıdır. Dedim, həminin şarfı ola bilər. Dedi, yox, mən balamın şarfıdır. Pasportunu da götürmüşdüm üstündə. Yaralıların adına baxdıq. Bir oğlan yaxınlaşdı, qızıl dişli, yaraşıqlı bir oğlan idi. Pasportu aldı, baxdı, dedi, nə indi, dedim, qardaşımdır. Dedi, yaralıların arasında axtarma. Qışqırdım ki, mənim oğlumun şərfidir bu şərf. Mən qışqırdım, həkim çıxdı çölə. Yoxa, məni sakitləşdi, həkim dedi, ana, oturdu stolun üstündə, sakit ol. Oturdum orada, Elxanı həkim çağırdı içəri. Dedi, mən də gəlim, dedi, yox, sən otur. Girdi içəri Elxana, nə dedi bala, nə demədi, bilmədim. Ma bildimədi. Elxan vallah bir fason çıxdı içərdən, qara bulut kimi. Dedim, bala, nə olur? Dedi, yox, burada yoxdur.
Смолочи, не стреляйте! Люди безоружные! İlham durmuşmuş orada, hamı durmuşmuş. Görür gülləliyirlər. Deyib siz nə qayırsınız, Uruzcan deyib də bunlara. Deyib silahsız adamları niyə qırırsınız? Deyəndə İlhamı gülləyinə vurarlar. İlham artıq şəhid olmuşdu. Bu can bir də geri gəlməyəcəkdi. Bu insan və bu ad artıq tarixə düşmüşdü. Gəldik mən, Rəsmiyə bacım. Bizim bu Faiq. O morgun qapısına gələndə mən ürək eləmədim içəri girməyə. Faiqdən xahiş elədim ki, Faiq gir gör oradadır ya yox. Qorxdum belə, bədənimdən elə bir üşütmə keçdi. Morga girəndə mən girdim içəri. Deməli, birinci balaca bir dənə, böyük bir dənə otaq idi. Orada bir 3-4 dənəsi vardı. Birincini qaldırdım, tanımadım. İkinci, ayaq dediyim kimi elə öz sinif yoldaşım idi. Paralel sinifdə oxurduq, Fuad Babayev idi. O da şəhid olmuşdu. İlhamla ikisi bir yerdə vurulmuşdu, 20 yanvarda. O telefon putkası vardı orada, onun yanında vurulmuşdu ikisi də. Sonra elə istəyirdim çıxam, orada işçi dedi ki, ortaqda bir dənəsi də var. Keçib otağa girəndə İlhamı gördüm orada. Bir 30 saniyə çəkməmiş, bir də gördüm ağlaya-ağlaya çıxır. Bir bildim ki, oradadır. Dedim, mən oradadır, dedi, hə. Özümdə nasıl olmayaraq, özüm attım içəri. Orada belə stol kimi bir şey vardı, onun üstündə bir meyit vardı, elə bildim İlhamdır. Qucaqladım, bunu öptüm, sonra baxdım ki, bunun bığı yoxdur. Dedi, o deyil, qabağa ged. Qabağa gedəndə girdi, gördüm, uzanıb. Yəni, tikişlər, şılanq sallandı zaten. İlhamı əməliyyat edərkən işıqlar sönür. Bəlkə elə ona görə, həkim müdaxiləsinin düzgün edilməməsinə görə, Həyatdan köçdü İlham. Əməliyyat vaxtı məlum oldu ki, qara ciyər tamamilə parçalanmışdır. Qarın boşluğu, periton boşluğu qanla doludur. Operasiya, əməliyyat vaxtı işıqlar söndü. Narkoz həkimi əllə başladı narkoz verməyə. Bizdə olan ehtiyatlardan, lampalardan istifadə elədik. Vətəndaşların hasında fanar var idisə, onları dəvət elədik operasiyonaya ki, heç olmasa biraz işıqlandırsınlar. Qara ciyəri deməli, imkan daxilində gemostatik tədbirlər görməklə, tamponada eləməklə xəstəni biz reanimasiya şöbəsinə verdik. Təxminən bir 5-6 saatdan sonra məlumat verdilər ki, həmən xəstə keçindi. 3-4 gün keçəndən sonra məlum olub ki, həmən şəxs İlham Allahverdiyevdir. Anlamı istəyirəm. Bir dənə güllə dəymişdi ciyar tərəfindən. Amma mən sözüncə ona baxmadım da. Elə bir onu gördüm ki, buradan bura kimi yarılıb, tikilib insanı elə bil ki, əhqabı tikiblər. Belə çox... Həkim müdaxiləsi olmuşdu da? Hə, həkim. Operasiya eləmişdilər. Sonradan həkim dedi ki, biz elə bir vəziyyətdə idi ki, onu qan çatışmadı, işıq söndü, öz qanın... Çəkib, filtrasiya eləyib özünə vururduq, ciyarı parçalamışdı, qara ciyar polunu parçalamışdı. Tamam, bir günlə? Hə, bir günlə dağıdıcı güllə dəymişdi içəri. Arxadan dəymişdi? Qabaq tərəfdən, balaca bir deşik idi. Mən buralardan idi, bax buralardan idi, haradasa deşik. Tası yarmışdılar, mən o bir deşik burada var idi, bir burada. Bir buradakılardan alacaq olaysın, şılank sallanırdı. Belə götürdük, çıxartdıq. Yoldaşımın dayısı vardı, Ramiz dayı. Onun maşınına qoyduq. Çıxartmaq istəyəndə 21-ə qoya bilmədik. Gördüm, tikiş gördüm, açılarında qanaxma var idi. Oradan uşaqlar bir Uvaz maşını gətirdilər, qoyduq kuzuya. Alataviya çatanda elə bilməni ayırtdılar. Dedim, saxla bir dəqiqə, maşını saxla. Dedim, mən bunu belə ara aparım. Aparacağım, cəmatdaydı orada. Anam gülün, ürək zadı yatar. Dər ki, bu alqanın içində bala, gəl bunu belə parmaya. İlhan deyir, bəs neyinim Ramizəm? Deyir, götürə aparaq, yuduzduraq, sonra aparaq. Maman görüb, dəli olacaq. Aparıb, orada yuduzdurub, götürüb gəlmişdilər. Maşını apardıq, bu Salyan kazarmasının yanına gedəndə özümdən asıl olmadı, saxladılar bizi. Mən də elə İlhamın yanında. Meydin yanındaydım uşaqlarla.
saxladılar, hamını yoxluyurlar. Mən özümdən sorulmadı. Bunlara bir svoloş zat söydüm. Söyəndə bir saqqalı var idi. Avtomatı tuşladı, çəkdi. Çəkəndə orada bir patolkonik var idi onun yanında. Avtomatın altından vurdu, güllələr başımı yaladı, belə keçdi. Saat 6 idi, gördüm Fərzə gəldi. Gəldi, bizə gəldi. Gəldi, dedi ki, İlham yoxdur, dedi. Dedim, necə yoxdur, yəni, nə təri yoxdur. Dedi də, gördüm, zad elədi, dedi, belə-belə olub. Dedim, indi, qızım, dedim, zad eləmədən, indi o qədər eldə, o ədəddə var ki, bir sən başına gəlin bu iş, fikir eləməklə. Dedi, yox, papa, dedi, mən dedi, papaq döyləm ki, başdan başa qoyuləm. Bunu dedi, çıxdı, getdi. Mən də qafiyi bağladım, mən də bunun dancı getdim, getdim, gördüm ki, millət yığılıb İlham Yenin qapısına. Apardılar oraya basırmağa, Allaha and olsun, biləcəri yolun atanı Fərzə əxiyalın əyəqqablarını dattı, palçıqda, onun dalınca getdi ki, har aparırsınız, mən də gedirəm. Mən qalan döyüləm. Siz məni nə qartdan qorursanız da, mən yüzüm ona çatacam. İlhamı Xırdalan qəbirsanlığına dəfn eləməyə aparanda, inanın Fərzə əyəqqyalın qaçdı onun dalınca. Fərzə belə qışqırırdı, ağlayıb dedi ki, İlham, özümü sənə mütləq çatdıracam. İlham səhərsi gün dəfn olunur. Onun ilk məzarı Xırdalan qəbristanlığında qazılır. Elə oldu ki, İlham biz maşın işığında dəfn eləyəsi olduq. Qəbristanlıqlarda yerdə tapırdıq. Hara getdilər, heç arada nə qəbir qazanıldı, nə bir şey. Xırdalan qəbristanlığında yoldaşımın dayısı gil uşaqlarla qazmışdılar. Axşam saat neçə idi? 8 zad olardı, biz onu maşın ışığında dəfn elədik. Mən atamı yanında dəfn eləmək istəyirdim, İlhamı. Orada meçiddə dedilər ki, bunu rayona aparmaq olmaz. Buradan Ağdama meyiddə qanaxma var, o günahdır. İlham dəfn olmaq üçün ilk olaraq Xırdalan qəbirsanlığına gətirilir və burada dəfn olunur. Daha sonra onu Şəhidlər xiyabanına aparırlar və onun məzarı boş qalır. Boş qalan məzar uğursuzluq gətirir deyirlər. Yaxınları əvvəlcə bu deyimə inanmır, amma heç yerdə eşitmədiyiniz və tük ürpədici bir olay baş verir. Həqiqətən də İlham evdən çıxarkən onun üzündən öpüb çıxdığı bir əziz qohumu bu məzarlıqdan da dəfn olmalı olur. İlhamın ilindən sonra oğlum Əjdər İlhamın qəbrinə qismət oldu. Əmsinin qəbri boş qalmadı. Bəli. Oğlum. Həmən günü cinazə götürüləndə Fərzə özünə bir toy tutdu. Atası başarmadı ondan. Mənim başım qarışıq idi. Məclis, bir cəmaat mənim yanıma gəlirdi də. Bir də gördüm ki, bu qardaşının yoldaşı gəldi ki, Fərid adında bir gəlinləri var, ortancır gəlin. O Feliya xala bəs, Fəriz özünü öldürdü. İlham rəhmətə getmişdi, elə bir hamı ağlaşır deyilirdi də. Amma Fərizə girmişdi öz otağına, mən də getmişdim yanına, gördüm ki, nəsə çox narahatdı da. Amma hiss elədim ki, nəsə gizləyir. Deyirim ki, nə eləmək istəyirsən? Deyir ki, heç nə, get mənə nəsə gətir də, su gətir nəsə, mənə harası göndərmək istəyir. Mən deyir, bir nəsə çıxdım otaqdan çölə, amma girdim içəri, gördüm ki, qapı bağlıdır. Daldan içərdən qapını bağlamışdı da. Sonra baxdım ki, açar var qapının üstündə. Açdım, gördüm, yəni bağlıdır da içərdən. Məcbur oldum, qapını itələdim. İtələyəndə qapı açıldı, yəni içərdən yəqin ki, sındı da, neysə. Girdim içəri ki, nöytürcü töküb üstünə. O vaxt onun nişanında kasinka gətirmişdilər də, zərli kasinka idi, o da boynunda, başına bağlamışdı onu. Gördüm ki, bütün hamısı nöyüdü, spiçka da əlindədir ki, özünü yandırsın da. Bu vaxt əlindən aldım, dedim ki, bəs belə eləmədə, niyə belə eləyirsən? Deyir ki, bəs mən yaşaya bilmərəm də ilhamsız. Mən istədi ki, itələsin, qoymadım, qışqırdım. Orada Elmirə xala var idi, o qunadıydı, o eşitdi səsimdə. Tez o gəldi, kömək elədi mənə. Əlindən aldıq, qoymadıq yandırmaq özünü. Fərizənin ilk intihar cəhdi uğursuz olmuşdu. Amma o öz yarına qovuşmalı idi. Fərizə bu işə səhər tezdən əl atır. Çünki bilirdi ki, İlham məhz səhər tezdən məzardan çıxarılacaq və onlar yalnız bugün qovuşa biləcəklər. Tezdən qaynənəm durar bayra çıxmaq. Qaynənəm bizdəydi, gəlmişdi rayona. Görür, ürültü səs gəlir. Girir ki, qırmınə ürültü. Baxır ki, Fərizə yerdə uzanır, ürülür. Az da olub, bəs səhər işmişəm. Qaynənəm qışqırtısına biz çıxmışıq çölə. Anası durub, ona bacısı durub. Hamımız oyanıb durmuşuq, banis yapardıq xəstəxanaya, Samaşqı xəstəxanasına. Orada
canı tapşıdı. Ölümündən əvvəl o bir kağız parçası da yazıb qoyur. Bitirə bilmədiyi bir neçə cümlə. Və bu Fərizənin həyatda dediyi son sözlər olur. Nənəm görüb ki, o İlhamın bütün şəkillərini düzüb, stolun üstünə İlhamın geyimlərini düzüb və dilindən kağız yazıb. Kağız bizdən polis orqanlarından götürdülər, apardılar. İndi bilmirik harada olduğunu bilmirik, haradasa bəlkə də arşivdədir. Əzbər yadımdadır indiki kimi, heç biriniz məni ağlamayın. Amma mənə ağlama, mən ilhamsız yaşaya bilmərəm. Onsuz da bu yazmışdı və yarımçıq qalmışdı. Onsuz da bu? Onsuz da bu, belə yazmışdı. Amma sözün ardını yazmamışdı. Nə qədər tez tərpəlsələr də Fərizənin həyatını xilas etmək mümkün olmur. O elə maşında anasının qucağındaykən keçinir. Fərizə ömründəki son arzusuna yetdi. Özünü çox sevdiyi ilhamına zamanında çatdıra bildi. 10 dəqiqə keçməmişdi. O bütün istəkəni təmiz, o butulqanı təmiz içmişdi ki, o mədəsində hamısı mədə əlfəyəl yığıldı belə. Gördü, arvad qışqırdı, ay haray getirin. Getdi ki, Fərzə çavalayır. Nə hə demək, yox nə. İndi yürüdük qonşulara, bundan qatıq istəyirik, ondan maşın istəyirik. Bir maşın tapdıq, farası var. O birinin maşının farası yoxdur, bu birinin maşının farasından getdik. Gəlin idi. Fərziyi qucağına aldı, mən də böyründə oturdum. Semaşqaya çatanda, Vayenik hospitala, ora çatanda gördük ki, qabağımıza avtomat çəkdi. Ki, hara gedirsiniz? Dedim ki, mən də öz sözüm deyə, oruca dedim, atbüsti, o miraydı, atbüsti. Nula adına mamaşa dedi, biz sürdük maşını Semaşqaya. Semaşqaya çatanda, elə qucağımızda Fərzə qolunu da saldı, əyaqlarını da çütlətdi, ondan da canı çıxdı. Heç həkimə də çatdıramadıq. Fərizənin gəlin köçdüyü, böyük məhəbbətlə bəzədiyi bu sevgi yuvası da dağıldı. O evi daha ürəyimiz gəlmədi, elə qaytardıq getdi. Erməni evi idi o. Bakıda yaşayan bir erməninin evi idi. Fərizə intihar edərkən İlhamdan başqa heç kimi düşünməmişdi. Nə əzizlərinin kədərlənəcəyini, nə cavan ömrünü puç etdiyini, nə də bətnindəki 2 aylıq körpəsini. Bəlkə çoxları bilmir, amma Fərizə intihar edərkən onun bətnində 2 aylıq körpə vardı. Çoxları bilmirdi, amma o özü bilirdi. Ölümündən qabaq Fərizə, bir neçə həftə qabaq, bizdə oturub söhbət əsnasında bacıma dedi ki, mən ürəyim şirinyat istəyir, tort istəyirəm. Hə, nəsə bacımıza zarafat elədi ki, deyəsən torbada pişik var, nəsə belə danışdılar, güldülər. Bacım dedi ki, yaxşı, mən sənə tort pişirərəm. Bişirdi tortu. Oturduq çay içməyə. İnanın, Fərizə dedi ki, heç kim yeməyəcək bundan. Ancaq mən özüm bunu dadacam. Biz dedi, qıza baxıb, onun danışığına baxıb. Necə, bizi qoymayasan, biz o tortdan dadaq. Dedi ki, yox, özüm yeyəcəm hamısını. Bacıma dedik deyəsən ki, övlad gözləyirəm. Amma çox az bir vaxtda demişdi, onu təzə söyləmişdi. Əhmətlə bir qadın, deyir, oturmuşdum, gördüm, Fərizə elə bil ki, xaladın yanında, o yan bu yana gedir, ağ mələfə paltarında. Gəlin paltarında. Mən istəyirəm ki... Qadın bunları yuxuda görmüşdü, xala? Yuxuda görməyib. Deyir, elə bil ki, canlıdır, qavağımda gəzir. Gözünə görür. Gözünə görür ki, buna deyib, xala, ant verirəm sən Allaha. Heç kimə əlim çatmır. Sənə deyirəm, sən git mənim qaynənəmlə. Anama deyirəm ki, mənim o gəlinlik paltarından giyinib doymadım. Aparsın mənim qəbrim üstə qoysun. Arvat deyir, o qartan axtardım, o qartan axtarıb bizi kim? Deyir, vay Allah, mən istəyirəm ki, bu işin daşınamdana, yenə de otururam, yenə gözümü qabağından getmir. Məcbur oldum, Əhmətlidən gəldim buraya, səhərdən axşama kim bizi axtarıb. Biz də bir raf tutduq maşın, xonçaları qara bəzədik. Fərzənin gəlin paltarını, İlhamın toya apardığımız bəy sarışqasını, hamısını yığdıq biz xonçaya qara bəzədik maşına. Bir 10-15 nəfər getdik Şəhidlər xiyabanına, onu qəbrin üstə qoyduq. Yani. Səhər gedib, İlxan hər gün gedir də ora, hər gün baş çəkir. Gedib ki, yoxdur. Götürürlər mənə. Beləcə, nöqtə qoyuldu bu qəmgin həyat hekayəsinə, sevgi dastanına.
nöqtə qoyuldu ki, yenidən oxunsun bu poema bundan sonraki nəsillərə. Deyirlər, o şey üçün ölürlər ki, onun üçün yaşamağa dəyər. Onlar da yaşamağa dəyən bir vətən, bir sevgi üçün canlarından keçdilər. Bugün şəhidlər xiyabanında dəfn olunmuş ilk cəsəd Fərizənindir. Yəqin ki, bu da təsadüfi deyil. Bütün şəhidlərimizin önündə yarı üçün özünə qəsd edən dəyanətli bir Azərbaycan xanımı durur. Bəlkə hamımızı örnək olsun deyə bu ilahi bir siqnaldır. Birinci dəfn olunan elə İlhamla Fəriz oldu. Deməli, Fərizə İlhamdan sonra olmalı idi adət-ənənə görə. Birinci dəfə də orada bu adət-ənənə pozuldu. Ki, dedi ki, mən Fərizə gərək iki kişinin arasında olmasın, qoy birinci o olsun. Biz siyasi hadisələrə toxunmadıq, onsuz da bu barədə çox danışırlar. Məqsədimiz bu gerçək sevgi dastanını bir də sizlər üçün vərəqləmək idi. Hər şey belə başladı, belə bitdi, film kimi. Müasir dövrdə gənc oğlan və qızların sevgi ümidlərinin itdiyi bir zamanda Fərizənin bu hərəkəti sübut elədi ki, həqiqətən də saf ülvi hisslər yaşayır. Məhz Fərizənin canına qəsdi ilə İlhamın məzarı digər şəhidlərin məzarından seçildi və bu məzar şəhidlər xiyabanında ilk qəbir oldu. Tanrı intiharı sevmir deyirlər, ancaq məncə bu sevgi qarşısında Tanrı da susur. Tarixdə iz qoyacaq bu məzar bizim də sözümüzə nöqtə qoyur. Ruhları şad olsun, necə ki bir yerdə şaddılar.